Praqada imzalanan sənəddə qeyd olunub ki, Azərbaycanla Ermənistan arasındakı delimitasiya və sülh sazişi BMT Nizamnaməsinə və 1991-ci ilin Almatı bəyanatında ki, müvafiq sənədlərə əsaslanmalıdır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya xarici işlər naziri Sergey Lavrov bu gün keçirdiyi mətbuat konfransında bildirib. Stat: Praqada imzalanan sənəddə qeyd olunub ki, Azərbaycanla Ermənistan arasındakı delimitasiya və sülh sazişi BMT nizamnaməsinə və 1991-ci ilin Almatı bəyanatında ki, müvafiq sərhədlərə əsaslanmalıdır. Almatı bəyanatında isə qeyd olunub ki, bütün ittifaq respublikaları müstəqil dövlətlər birliyini formalaşdırır və SSR-nin ittifaq dövlətləri arasındakı mövcud olan sərhədlərin pozulmamasını təsdiqləyir. Başqa sözlə Həmin vaxt Dağlı Qaraqabax müxtar vilayəti birmənalı olaraq Azərbaycan Sovet Sosialist Respublikasının tərkib hissəsi olub. Bu həm Azərbaycan, həm Ermənistan, həm Fransa, həm də cənab Şarl Mişel tərəfindən sənəd çərçivəsində təsdiq olunub. Yəni Alma-Ata bəyanaməsinin heç bir qeydsiz tanınması əlbəttə ki, gələcəyi şey yüngülləşdirir. Ona görə ki, bu Qaraqabaxın statusuna necə yanaşmaq problemini həll edir.